mi sınayırsan məni? Bəs eləmir. Gərək əriyib gedim. Onda işin tamamlanır. Məndən nə istəyirsən? Hə? Nə istəyirsən? Hər şeyi əlimdən aldın. Məqsədin nədir? Niyə bunları yaşadırsan mənə? Acıq eləyirsən? Uşaq vaxtı sözlərinə qulaq asmadım deyə belə eləyirsən? Bu qədər sirlə dolu kainatı yaradıb hara yoxa çıxmısan? Bizi niyə yiyəsiz qoymursunuz? Niyə qoymursan səni axtarım? Nələri gizlədirsən məndən? Görməyimi istəmirdinsə, onda niyə mənə bu gözləri verdin? Qoyardım köstəbək kimi kör qalardım. İşim gücüm qaranlıqda yer qazmaq olardı. Bu kainatın gözəlliyini heç təsəvvür də eləməzdim. Anamın üzünü görməzdim. Hörümçək kimi kar olardım, torumu toxuyardım. Yarpaqların, musiqinin, anamın səsini eşitməzdim. Bu qədər sualları mənə buraxdın. Ancaq sual. Daha nəfəs də ala bilmirəm. Boğulurum. Bunu istəyirdin? Niyə mənə bu qədər hiss verirsən? Niyə mənə şuur verirsən?
Necədir mənim qardaşım? Həyəcan zad var. Yox, nə həyəcan. Yaxşı. Qorxma. Hamımız belə idik. Miriş. Birinci dəfə az qala ağzı əyilmişdi. Qaqa, anamın canı biraz da qalsaydı, Allah qız zadını yatıb qasasıydı. Yaxşı görək. Nə yaxşı? Nə yaxşı? Yalan deyirəm. Yalan deyirəmsə denəndə paçan. Sən şişirdirsən də, bırak da. Qız keçir, sakit. Allah, bunun ciyərim nə dağıtdır ha. Düzgün danış, Dayxan. Boy. Qaqa, da denən qızda gözüm var da. Aşıq olmusan? Heç səndən gözləməzdim, Raska. Bizim krukda açandan gizlin söhbət olub, hə? Nə sevgi, nə məhəbbət. Sən nə danışırsan? Biz onlarla çoxdan sağollaşmışıq. Hələ gözümüzü ilk açan günü. Qaraçıqoylar məşğul olur elə şeylərlə. Buraların özünə görə öz qanunları var. Elə həyat bizlik deyil. Bizim də taleyimizi o çoxdan yazıb. Deyirlər Tanrı sevdiyi bəndələri həmişə sınağa çəkir, onlara ən çətin həyatı yaşadır. Sınaqdan keçəndən sonra da onları mükafatlandırır. Söhbətə bax da ala, belə sevgi olar. Arada onunla danışanda deyirəm, bircə söz. Sevmə məni. Qısacası, bu mövzuya niyə girdiyə? В общем, kimdənsə xoşun gəlir, hansı qızı istəyirsən, yeri getdinən ki, sən mənimsən. Doyum matışqa seriallarda kimi özü əzmirsən. Eşq, məhəbbət, zad rədd edirsən ona. Qıza birinci dəfədən baş salırsan ki, sənə başqasının əli dəyməyəcək. Əgər dəysə, o əli qıraram. Hamı görməlidir ki, sən alfasan. Çünki bu dünya heyvanlar aləmidir. Güclülər zəifləri həmişə parçalayacaq. Deyirsən ki, mən zəif deyiləm. Mən sözümü deyən adamam. Mən anarxiyanın vuran əliyəm. Dərkə söyləsən. Qaqam qızıl xırdalayır. Qaqa, özüm ölüm tükülərim biz oldu. Əri brat, bizim öz yolumuz var. Seriallardakı kimi qıza görə özümüzü əzdirməliyik. Atan xaricdədir. Hə, komandirovkadadır. Niyə getmədin yanına? Mənim yerim bura. Qaqa, sən xaricə gedirdin deyəsən, institut idi, nə idi o? Nə institut, nə imtahan. Elə şeylər bizə yaddır. Mənim yerim buradır, tinlər, dalanlar. Həmişə belə olub, belə də olacaq. Bir də ki, imtahan bugündür, 6-da. Əminsən getməyəsən. Hə, brat, indi qardit oldum səndən. Bugün də buralara aid olduğu sübut eləyəcəksən.
qorxmayı. Qorxmuram, brat, prosta birinci dəfədir. Yo. Ən vacında elə budur. Raska, 3 aydır bizlə yeyib bizlə içirsən. Özün gəlib dedin ki, sizin dünyanın adamı olmaq istəyirəm. Düzdür? Düzdür. Biz də səni öz aramıza aldıq. Bu sənətin bütün incəliklərini başa saldıq. İndi görürəm ki, bu potensial səndə var, qardaşım. Özüm ölüm. Sən də indi gəlib qızıl xırdalayırsan. Bu gün də bura aid olduğu sübut eləməlisən. Dakajit eləməlisən, eşitdin? Deməlisən ki, mən mujikəm. Mən... Ay, bu manatlıq tüsünü gələk tərgidim. Raska, sən kişisən? Hər, Sən alfasan? hər. Hadi füsiyo da, nədən qorxursan? Sənin urvenin ücə başqa səviyyədir, bax. Özüm ölüm. Hadi yavaş vur sana, yüzün göyərək. Bugün bizdən biri olassan, brat. Bilirsən niyə həyəcanlısan, brat? Niyə? Çünki hələ Dabiçanı tapmamısan. Gözlə, indi birazdan özü gələcək. Raska, yağlı Dabiçanı necə tapırlar? Maddələri say görüm. Deməli, sumkalı, açqılı olmalıdır. Rəngli giyinməlidir, belə mədəni fason olmalıdır, smart saat taxmalıdır. Ədə füsiyo da, brat. Nə özə zülüm verirsən, Brat, ən vacında budur. Ondan sonra utanmağa zadı atvarit eləyirsən. Biraz keçəndən sonra da konkret elə bir ki, işə girirsən. Öz işimin vaxtını özün təyin edirsən, öz işimin yiyəsi də özün olursan. Sənin həyətində elə Bakının küçələri olur. Ona heyecanlandım. Neyse. Vapşim, ən əsası bu egzametdir. Qalanları boş şeydir. Haydi pusuya. Raska bak. Sen bunun kutkasına bak hele. Sen bunun sungasına bak hele. Allah bu bir senle kırmızıdır. Gözleri yoldan çıxardan matador kırmızısı. Ditdililərə bihuş eləyən qan kırmızısı. Dur getdim. Dur. Raska, Axotaya çıxanda birinci göz kontaktı qurursan. Göz kontaktı qurandan sonra keçirsən ikinci fazına. Patçan boyasası. It's always with a sense of shame. I've always been the one to blame. Əlləri axuyyət eləyirsən. No matter when or where or who,
Hədəfə yaxınlaşandan sonra müqəddəs kəlməmizi deyirik. Amma o sözün frekansını düzgün seç. Elə olsun ki, sənlə mənim aramdakı razqavor kimi olmasın. Salam bura. Особенный. Brat. Salam. Gəl çıx da bayaqdandır. 40 dərəcə istidə adamı kurtka geyindirirlər. Bu şirkət də yorur adamı. Razqavora yumruq kimi girmirsən. Yavaş, yavaş. Brat, bilmirsən saat neçədir? Saat 3. Çox sağ ol, brat. Dəyməz. Brat, burada İçəri şəhər metrosuna necə gedə bilərəm? De, buradan gedib sağa dönürsən düz oradasan. Çox sağ ol. Problem deyil. Üzürlü sahib bizim vaxtı buralar belə döyürdü. 80-ci illərdə Gördün ki, hədəfi yoğurmusan. Keçirsən əsas temaya. Polis tadı yoxdur buralarda. Neçə vaxtı yollardayam. Təzə çıxmışam, axtarışdayam. Vacib yerə pul göndərməliyəm. vacibdir deyirsən, hə? Çox. Gülümsəmə məsumiyyətdir. Gülümsəmə zəiflikdir. Əgər biri sənin üzvə gülürsə, deməli deyir ki, gəl məni soy. Mən loxam. Çox sağ ol, brat. Bugün onsuz da yaxşı günümdür. Universitetə qəbul olmuşam. Gətir xərclə. Qəbul olmusan? Bu yaşda gec deyil. Niyə gec olsun? Nə bilim, hazırlıq qutarandan sonra isti-isti oxumaq lazımdır da. Niyə? Necə yəni, niyə hamı elə eləyir də, ondan sonra gec olur. 9-cu sinifə qədər məktəb, ondan sonra hazırlıq. Bütün uşaqlığı bu metrolarda, avtobuslarda çürüdürsən, ondan sonra universitetə qəbul olursan, oxuyub qutarırsan, tapışla bir dənə sevmədiyin iş, evlilik. Bunu kim deyir? Nə bilim, xalqın uşağı. Hə, dedim bəlkə konstitusiyada yazılıb xəbərimiz yoxdur. Heykəltaraşa təslim olma Rasim. Adımı hardan bilirsən? Rasim üzü var da səndə. Düz tapdım hə? Belə kurtka giyinirsənsə buralarda işin olmaz sənin. Xaricdən bura tətilə zada gəlmisən. Avropada ya Amerikada oxumaq istəyirsən. Oğuz eli. Bilirsən, əslində neçə gündə onu fikirləşirəm. Oxuyum ya yox? Yeni bir macəraya başlayım ya yox? Bugün də qərara gəldim. Hansı sahə? Kodlaşdırma, kompüter mühəndisliyi. Yaxşı sahədir, gələcəyin sahəsidir. Deyəcəkdim, amma deyil. Süni intellekt o sahədə insan kapitalını minimuma endirəcək. Nvidia və Metanesioları bunun üçün xüsusi diviziya təşkil edib. Yəni, o sahədə babat ixtisarlar olacaq. Elə təkcə bu il metada kodlaşdırma üzrə süni intellekt işə başlayacaq. Yəni, o sahəyə yönəlməyin sənin karyeran üçün daha uğurlu investisiyadır. Vay! Görəm elə insan qalmısan. Virüs gəlib beynimə çatmayıb. Salam insan. Gülməli nəsə var? Bu fani dünyada nəsə bir istəyim var Rasim. İstəyinə uğur qazanmaq olmur. Realist olmaq lazımdır. Niyə? Bax, məsələn, sən diləndin, mən də sənə pul verdim. Deməli, dilənçi olmaq istəyinə nail olmuşsan. Mən dilənçi Nə var deyil. ya belə istəyi əldə eləməyə? İstək olmalıdır, yuxarılarda. Hə, düzdür, çox çətindir, əl çatmazdır. Amma ən əsası bir işarə qoysun. Ondan sonra üstümə dünya gəlsin, vursun, yıxsın, sürüsün. Olsun da səhv sayını seçdim. Pul batırdım, pul qazana bilmədim. O işdə enerjimi itirdim. Korrupsioner müdürünün üzünə tüpürdüm, o da məni məhkəməyə verdi. 2 il məhkəmələrdə sürüdüm, 10 min manat təzminat verdim. Alınmadı. Mən də yeni macəraya başladım.
Heç olmasa yaxşı universitetdir. Bəs nə? Möhtəşəm. O elə bir universitetdir ki, Brown'un, MIT-nin, Harvard'ın verə bilmədiyi təhsilin 1000 qatını verir. Ora istənilən intellektual səviyyədə adam daxil ola bilər. Ona lazım deyil ki, sən trigonometriyada sekansla kotangensi bilirsən ya yox. Çünki insan intellektini hər hansısa bir bal sistemi ilə imtahanla ölçə bilmərsən. Yəqin illiyi yarım milyon olar. Tamamilə pulsuz. Hansı universitetdir? Seul. Seul? Səhv eləmə universiteti. Gəl otura biraz söhbət edəsən. Qanniç. Səhv eləmək bizim yaradılışdan adətimizdir. O almanı dişlədiyi deyə cənnətdən qovulduq. Nağıllara inanıb elmi inkar etdiyimizə görə əsrlər boyu geriyə düşdük. Xanlıqlar zamanı bir-birimizlə 100 illərlə savaşdıq deyə zəiflədik. Sonra da işğal olunduq. Biz həşərat deyilik ki, yumurtadan çıxan kimi mükəmməl bioinstiktə sahib olaq. Milyon illər boyu yığılan təcrübəni bir saniyədə genetik ötürə bilək. Doğulan kimi mükəmməl orqanizm olaq. Biz o deyilik. Səhv elədiyi deyə indi o həşəratlar bir barmağımızla əzə bilirik. Biz yıxılmalıyıq. O universitet mənim kimlər üçün deyil. Mənim alın yazım çoxdan yazdım. Elə tam yazılmayıb. Bir vaxtlar mən də hazırlaşırdım qəbul olmağa. İstədiyim sahədə. Nanotexnologiya üzrə. Buralarda yoxdur o sahəni öyrədən yox. Bugün də axırıncı imtahan günümdür. Açığı bilmirəm heç niyə başladım mən buna. Bəzən həyat adamı elə yorur ki, elə bil kainat yeni galaktikalar, ulduzlar yaratmaqdansa gəlir sənin xirtdəyindən yapışır, prinsipə düşür. İmkan vermir nəsə yaxşı bir şey görəsən. Vaxt keçdikcə işığı da görmürsən. Hara baxırsan rəngsizləşir, ağ-qara olur. Elə bil komediyası keçindəsən. Niyə ciddi qəbul eləməlisən hər şeyi? Bəlkə də kainatı bu qədər ciddiyə alırsan deyə sən xirtdəyinə yapışıb. Bəlkə də onlar Raska yox, Rasim lazımdır. Vaxt var idi, mən də həmən zəhər ödmüşdüm. Sən kimi idin. O xalqın uşağı kütlə, məni də gildən sayıb heykəltaraş kimi öz zövqünə görə yoğurdu. Məcbur istəmədiyim həyatı yaşayırdım. Nədir bəzilərinin xoşuna gəlir. Amma sonra başa düşdüm ki, bəs mən nə olacaq? Bəs mənim həyatım? Cismim sağlam idi, amma ruhum, qəlbim. Bir müddət sonra başa düşdüm ki, biraz da belə davam eləsə, şuurumu tamam itirəcəm. O da gildən olacaq. Mən də dedim ki, yox. O geridə qalmış kaftar heykəltaraş əlini mənə yenə uzadıb yoğurmaq istəyəndə gördü ki, mən gildən deyiləm. Sıxır, olmur. Sıxır, olmur. Mən də onların hamısına dedim ki, gedin mızqırdı. Bu dünya, bu cəmiyyət mənim kimi adamlar üçün işləmir. Həyata müsbət baxanda, sevgi ilə baxanda buralar sənə yad planetli kimi baxır. Başqa cür ola bilmirsən. Nə deyib Üstad Nietzsche? Rəqs eləyənləri dəli kimi görənlər Musiqini eşitməyənlərdir. Sənin bir də o dostlarının tutduğu yolu yaxşı bilirəm. O yol ancaq kədər, itirilmiş illər gətirir. Bilmirəm niyə bu yolu seçmisən, niyə özünü belə eləyirsən, üsyanını eləyirsən, ürəyini partlayır, özünü cəzalandırırsan, yoxsa testosteronumu artırmaq istəyirsən, bilmirəm. Çox şey fikirləşə bilərsən, özündən küsə bilərsən, qabiliyyətsiz hesab edə bilərsən.
Sən bir kimsəsən. Bu dünyada nəsə eləmək istəyirsən, o dəqiqdir. İnsanlığa nəsə vermək istəyirsən. Gözlərindəki o işığı gizlədə bilmirsən. Hansı köpək oğlu söndürüb o işığı? Sənlə elə belə qarşılaşmadıq, Rasim. Çox uzatmayacağam, nə edəcəyini bilirsən. Elə bu dəqiqə fitilləyirsən evə, sənədlərimi götürüb birbaşa imtahana. Arzularıma görə səhv eləməyə dəyər. Ya da ki, bu yolu seçəcəksən, hansısa ana balası ilə keçəndə səni görəndə qış eləyəcək. Evə çatan kimi də 1 kilo üzəri yandırıb uşağına tüpürəcək. Deyirsən ki, qaçmışam. Axtarışdayım. Gecə vaxtı polislər buranı patrul eləyir. Əgər bundan sonraki həyatımı GTA-dakı kimi 5 ulduzu yaşamaq istəmirsənsə, qərarını tez ver. Brat! Raska! Raska! Babacan, brat. Ayxanım, Bayaq ağrıyırdı. Buralarda olar da. tər gitmir baba. Alınmır da, brat. Gəl gedək. Ne oldu? Korktun? Bak. Ben de başlayıp öyleyim. Bir de. Yetim, sen önce bizdensin. Kardeşimsən. Göster görüm tabi çalım. Aferin sana. Qaldı axırıncı ekzamin. Valla sen kişisən yoxsa mama uşağı? Valla biz səni yanımıza gətirib adam elədik.
sənətin bütün sirlərini öyrətdik. İndi sən bizim üzümüzə tüpürürsən? Qorxma. Necə olduğunu öyrədəcəm sənə. Da. Qorxma. Necə olduğunu öyrədəcəm sənə. Da. Yox, Ala deyirəm sənə. yox, Ala deyirəm sənə. yox. Ala deyirəm sənə. Dedim ki yox. Ben sizinle kurtardım. Hə? Başın qaçıb sən gic. Hə? Burak. Hə, çəkimlə mənim, nə bırax? Dedim Burak. Bıraxmıram. Sizinle kurtardım. Kurtardım. Amma nə qoydu. Onsuz da sən bizlikdə öldün Rəzqa. Every place I've ever been, everywhere I'm going to, it's a sin. At school they taught me how to be so pure in thought and word and deed. They didn't quite succeed. For everything I long to do, no matter when or where or who, has one thing in common too. It's a sin. It's a sin. Everything I've ever done, everything I ever do, every place I've ever been, everywhere. Aç pencereni aç. Bakır. Kurban onu tez olsun apardan hemen.
Başqa dönüm qardaş, tez ol sür apar məni. Bana ne olur? Qardaş, heç nə yoxdur, taksi yoxdur, avtobus yoxdur, qurban olum, tez ol sür apar məni. Abi bildim, məni gömər aparım da sən, hələ desən sür apar məni. Bu universitetə bugün imtahanın axırıncı günüdür, saat 6-da başlayıb. Çatmadım, batdım da mən. Başqa dönüm, nə olar apar məni. Ay, tez elə. Otur. Beni bağla, tez. Ağlama, çotacıyıq ağlama. Ağlama da, bak da bak. Ağlama deyirəm. Rasim. Mənə bax, Rasim. Mənə bax. Rasim. Sən mama neysən? Bilmirəm. Bilirsən. Sən mama neysən? Həyatı. Yox. Sən mənim həyatımın mənasısın. Ağlama mamanın balası. Həkimlər deyir ki, yaxşı olacaq. Rasim. Amma nə vaxt sənin yanında olmasam, bil ki, səni həmişə sevəcək. Həmişə səndən fəxr eləyəcək. Sənə inanacaq. Sən mənim bu dünyadakı ən böyük hədiyəmsən. Ona o qədər dua eləmişəm, o qədər. Sən ömrünün axırında kimi qoruyacaq. Qoruyacaq sən pis bir şey olsun. İnanmırsan ama ya. Mən özüm də səni qoruyacağım. Harda olmağımdan asıl olmayaraq. Küləyi hiss edirsən mamanın balası. Elə bil Allah baba yanına çağırır. Rasim, sən bircə şey tapşıracağım. Yaxşı qulaq as. Söz verəcəksən mənə. Söz verəcəksən ki, bu həyatı doyunca yaşayacaqsın. Amma həqiqətən yaşayacaqsın. Bunun üçün ilk növbədə özünü tapmalısan. Elə təkcə bu yol uğrunda ömrünü qurban verməyə dəyər. Bundan vacib heç nə yoxdur. Valideynlərin haqqı yoxdur ki, uşaqlarına kim olduqlarını desinlər. Bu zalımlıqdır. Biz ancaq sizə bu yolda özünüzü tapmaqda kömək eləyə bilərik. Bundan ilahi bir vəzifə yoxdur. Söz verirsən çəpişim. Heç kim sənə deməyəcək ki, kim ol. Özündən başqa. Hı? Kişi kimi söz verirsən? Geçti. Qurtardı. Ay qorxma, çatacağıq. Don't worry, mister. Everything will be fine. Sen kimsən?
just a passenger. I have a important business matter to attend. Taksiydi bu. Bağışla, səni də yoluna elədim. No problem. You really made us work full time there, mister. And solve the biggest issue of all. You are ready. Xəstədir nədir? It's a long ride. Why don't we have a talk? I reckon you're gonna love it. Sorry for my blabbering. I just needed but a moment to master your tongue. 2 dəqiqəyə bizim dinləcə öyrən. Qaydaq söhbətimizə. İnsan gözü heyvanlar aləmində təkamül eləmiş ən möhtəşəm orqanlardandır. 1 milyondan çox rəng görür. Bir çox heyvan heç bu göy üzün mavisin, çiçəklərin al-alvan rənglərini görə bilmir. Bizim gözlərimiz ətrafda olanların şərqini beynimiz ötürür və beynimizdəki neyronlar da onları üç ölçülü boyuta çevirir. Çünki biz üç ölçülü kainatda yaşayırıq. Hər şeyin eni, uzunluğu, dərinliyi və zamanı var. Məkan və zaman kontinuumu. Exactly. Fizika ilə aranız yaxşıdır deyəsən. Yaxşıdır. Çox yaxşıdır. Nə gözəl. Nə gözəl. Bizim gözlərimiz hər nə qədər mükəmməl olsa da, bizə yalnız icazə veriləni göstərir. Have you played Super Mario NES version? You see, Mario lives happily in his two-dimensional flat world called Mushroom Kingdom. He can go anywhere he wants and do anything he desires, other than see beyond the screen. Now, let's just assume that his flat dimension really exists, and you, as a three-dimensional higher being, want to say hello to our beloved friend. The moment you decided to put your finger on screen and push beyond, Mario will suddenly feel some presence because gravity would be slightly weirder. But he can't acknowledge your existence, can't look up and see you because his brain won't be able to process that. He sees nothing but you. Well, you see everything. Whole Mushroom Kingdom at your domain, and you can control everything like a puppeteer. Huge responsibility if I do say so myself. İndi təsəvvür edin. Nəzər olaraq təbii ki, bizim üç ölçülü kainatdan fərqli olaraq 5, 6, 7 və sairə ölçülü kainatlar var. Orada yaşayan varlıqlar məkan və zaman adlı həbsxanadan azaddılar. Zaman onlar üçün kitab vərəqləmək kimidir. Ən ali gücə sahib olurlar. Hər şeyi görürlər. Onlar üçün biz Mario oluruq. Precisely. Mən niyə bunları deyirsən? Bəs demirsən ki, mənə niyə bu gözləri veriblər? Mən də izah edirəm də, cənab. Biz yalnız ən mühüm sərmayələrimizlə belə şəxsi görüşlər keçirib özümüzü təqdim edirik. İstəyirik ki, onlar da hər şeydən xəbərdar olsunlar. Nə sərmayəsi? Mən? Bizim universiteti niyə seçdiniz? Sizin universitet? Buradakı təmsilçisiz? Correct. Nə testidir bu? Amma bu qədər təsadüf olar. Just answer the question, mister. Qəbul şərtləriniz əsl dövrümüzə uyğundur. Heç bir lazımsız imtahan olmadan. Tələb olunan yalnız xəyallarındakı startup layihələri sizin saytınıza göndərməkdir. Əgər bəyənilsə qəbul olursa.
Ancaq o layihə üzrə işləyirsən. O startapı mümkün eləməyincə qədər məzun eləmirsiniz. Qutaran kimi də işə götürürsünüz. Mən həmişə inanmışam ki, insanlığa nəsə verə bilərəm. Və ən vacibi son imtahana girirsiniz. Məlumatınız var nə soruşurlar o imtahanda? Yəqin cəbir fizikadan zaddan soruşarlar da. Mənası yoxdur dayı. Gecikmişəm. Cəbir, fizika, kimya, kommunist sayğı şərəf lövhələri, SAT, TOEFL skorları, IELTS-da tutuquşu kimi neçə dənə söz bilirsən və s. və ilahir. None of them matters if you can't ignite the greatest power in the universe. The power that will break our limiter. Hardadır bəs o imtahanları maksimum göstəricilərlə bitirənlər, hə? Alzheimer'ın, Parkinson'un dərmanı mı kəşf ediblər? Bərbad vəziyyətdəki iqtisadiyyatımı düzəldirlər, növbət nəsillərimiz üçün ümumiyyətlə evi almağı da xəyal edə bilmir. Kimin nə ilə lazımdır onların yıxdığı ballar? Hansısa Big Great şirkətin paslanmış çaxları olmaqdan başqa heç bir işə yaramırlar. Hamı ancaq özünü fikirləşir. Biz insanlığı fikirləşirik. There is only one criterion that makes a person true intellectual, mister. İnsanlığa nəsə vermək. Elm bir nöqtədən sonra dalana dirənir. Hər nə qədər inkişaf eləsən də, bütün bu kainatı kəşf eləsən də, ali güc olmadıqdan sonra ən vacib qapılar üzünə bağlanır. Nə ali güc. Özünüz yaxşı bilirsiniz. Nə ali güc. Sevgi. O hər şeydir, cənab. Onu anlayan insanlar siyasətin, elmin, incəsənətin həqiqi mucidləridir. Çünki onlar fizikanın fundamental qanunu çoxdan kəşf ediblər. Ondan kəsilmək yaxşı şey deyil. Hər şeyi görüb hesablamağımıza baxmayaraq, onun nə qədər ali olduğunu görə bilmədik. Çünki heç bir elm onu ölçə bilmir. Onu hesablaya bilmirik. Xətalara yol veririk. Tək çarə ona sahib insanlarda mümkün qədər çox olmasıdır ki, tərazinin qolu bərabərləşsin və inkişaf yoluna geri qaydaq. İnsanlar pula sitayiş eləyəndə nə gözdürdünüz ki? Bütün dəyərlər məhv oldu. Texnofeodalizm sevgini sintetikləşdirdi. Precisely. İmtahan başlayır, cənab. Nə imtahan? Maşında? Bir dənə sual olacaq. Bunu şəxsən mən keçirtməliyəm. Protokol tələbi. Hazırsınız? Sual budur. Siz kainatın ən ali gücünə sahibsizmi? Bilmirəm. Biraz köməkli eləyərəm. Əlinizə baxın. Nəsə tanış gəlir, hə? Ürəyinizə nə damıb? Vitaminə oxşuyur. Uşaq vaxtı gecələr yatanda xəyal edirdiniz ki, belə bir dərman olaydı. Ananız onu atardı, sağalardı və heç nə olmamış kimi həyatınıza davam edərdiniz, hə? Bu adi dərmandır. Belə bir şey ola bilməz. Is that so? Okay, so you're telling me, just with your naked eye, you can see AI-powered nanobots that can destroy cancer cells without using any sort of equipment? Ancaq elektron mikroskopla. Nanosaç tükündən 80.000 dəfə balacadır. Mümkün deyil. Bəlkə də adi vitamindir. Bəlkə də bu dərmanı düzəldən adam xəyallarının dalınca getdi, kainatın ən ali gücünə yiyələndi, sahəsinin mütəxəssisi oldu və illərdən sonra anasına əlinə olan xərçəngin dərmanını tapdı. Qoymadı ki, başqa uşaqlar da onun əzabını yaşasın. Dedi ki, qoy bu kainat da arada işığımızı görsün.
hər şey qara olmamalıdır ki, ya da başqa bir yol seçsəydi, yalançı dostlarla bir yerdə 5 il 6 ay 4 gün sonra evində narkotikin dozasını qaçırdı, ağzı köplənə dünyaya vida eləyəcəkdi. Bütün bu potensial puç olacaqdı. Our company would never allow such talents to perish. Ne kampanya? Benim talihimi yazmak size kalmayıp. Siz kimsiz? Nesiz? We are the true masters of mankind. The ones that can see and change everything. The supreme corporation beyond space-time continuum. Ellipsis. There is no escape from our strings. Bu necə ola bilər? Cazibə qüvvəsi 4 ölçülü kainatdan çox olanda stabil qala bilməz. Siz korporasiyaları küçümsəməyin, cənab. Maraqlarımız tələb eləsə, fizikanın qanunlarını da dəyişərik. Sizə kim icazə verdi? Hansı haqla mənim talihimi yazırsınız? Bizim işimiz talih yazmaqdır, cənab. Teslaları başqa cür yetişdirmək olmur. Gərək onlara xaosu şəxsən verək. Qəsdən sataşaq, əsəbləşdirək, ilhamlandıraq, sevindirək ki, qəlblərindəki atəşini və reaksiyası kimi alışsın. Necə ki, Tesla uşaq vaxtı qara pişiyini sağlayanda ona anədən elektrik vurdu. O da həmin andan o cərəyanı təbiətdən qurtardıb. Ovcuna yığmağı xəyal elədi. Biz diplomatlar da potensial namizədlərə həmin qara pişiklərdən veririk. Mənim qara pişiyim nədir? Anamı xəstələnməyi? Anamı siz xəstələndirdiniz? Siz xəstələndirdiniz? Biz xəstələndirmədik. Hansısa şirkətin əlinə mükəmməl zamandan çıxa bilən texnologiya düşdü. Onlar da bu gücü ancaq şəxsi mənfəətlər üçün istifadə edirlər. Amma bizim kainata geri qayıda bilmirlər. Çünki məkan və zamandan çıxandan sonra geri qayıtmaq qeyri-mümkündür. Zamanı kitab kimi vərəqləyə bilirlər. Amma öz məqsədlərinə çatmaq üçün. Rasimlər lazımdır. You are indeed a smart man, that's for certain. Bu dərmanı mən gələcəkdə düzəldəndən sonra bunu maşın qiymətinə satacaq sizə. Patent yenə sizdə olacaq. Yenə pul olmayanlar öləcək. Anam kimilər? Pulsuz olası deyil ki, cənab. We're not communist, mister. Just an interdimensional corporation that happens to seek new talents. Bu dərman neçə olacaq? 135,000 mighty US dollars without tax. You will get 3% in perpetuity and will get the rest. That is the standard fee for shaping your fate. Not a bad deal considering the state of economy. We always pay our fair share. Hamısı pul üçündür. Pul sizin Allah'ınızdır. Biz zalım deyilik, cənab. Rasionalıq. Kapitalizm bizi inkişafa aparan yeganə sistemdir. Pisi ilə yaxşısından illərdir özünü sübut edib. Sadəcə son 200 ildə əldə etdiklərimizə baxın, nələri kəşf eləmədik ki. It just scratches that itch. Makes us want things. Forces us to evolve. Əlbəttə, biz korporasiya olsaq da,
Əsas məqsədimiz bəşəriyyəti mümkün təhlükələrdən qorumaqdır. Çünki bəşəriyyət olmadan ellipsin səhmlərinin bir mənası qalmaz axı. Kim deyir ki, insanlığı xilas edəndə bəzi korporativ maraqlarımızı da qoruya bilmərik? Tanrının işini pulsuz görmək nə dərəcədə etikdir? Bu dərman neçə dəfə qəbul olunmalıdır? İlkin versiyası dərhal sağaldacaq. Amma siz o versiyanı satmayacaqsınızsa, satış variantı bu olmayacaq. Neçə doza lazımdır sağalmaq üçün? How do you say it? Oh yeah. Puluna minnət. İlahi, nə vaxtdan mənim taleyimi yazırsınız? Startup layihənizə bir dəfə baxmaq hər şeyə kifayət elədi. Biz kimlərin nəyə qadir olduğunu yaxşı bilirik. Sadəcə onu bizə ilk dəfə göndərəndə həyatı boyunca xarab öyrənmiş, ana uşağı zırrama bir gədə idiniz. Ağıllıydınız, amma fundamental çatışmazlıqlarınız var idi. Biz də taleyinizdə biraz düzəliş elədik. Zaman adlı kitabın bəzi səhifələrini elə yazdıq ki, istədiyimiz kamilliyə qovuşasınız. Bu dünyanın digər potensialına çatmamış dahiləri kimi itib batmayasınız. You just needed a spark, and we gave it to you. Once ignited, it cannot be extinguished. O dərmanı düzəltməyiniz bizim marağımızdadır. Siz bizim marağımızdasınız. Bütün dünyanı dəyişəcəksiniz. You've been a long way on our radar, mister. Nə ixtiyarla? Sizə kim icazə verib? Mən ona söz vermişəm. Anama söz vermişəm. Özümü tapmalıyam. Və nə oldu? Hə? Əlinə sigaret tatlısı yapışdıran narkoş olmaqdır, özünüzü tapmaq. Cənab. Mən özümün taleyini yaza bilərəm, mən! Nə zarıyırsınız? Eşitmədiniz? Bu dərmanı kəşf edəndən sonra milyarder olacaqsınız. Biz sizə əllərimizlə cənnəti veririk. Taleyinizi elə yazdıq ki, dünyanı xilas edənlərdən olacaqsınız. Siz ellipsin uzun zamandır müşahidə elədiyi vacib sərmayəsiz. Bizə müxalifət olmaq ağıllı fikir deyil. Onları ağrılı, acılı həyat gözləyir. Sualı yenə verirəm. Siz kainatın ən ali gücünə sahibsizmi? Mən anamı sevirəm. Good. Congratulations. You are now a student of our great university, fully funded and all that. Study hard and enjoy your life. Sənədləriniz yanınızdan çıxmasın. Çatan kimi girişdəki xanıma verərsiniz. Şirkətinizdə işləmək qərarını yenə mən verəcəm. Son söz məndədir. Oh, don't you worry about that, mister. This conversation alone will be more than sufficient. Kainatın fundamental tarazlığını pozursuz. Bunun fəsadları olacaq. Riyaziyyat yalan demir. Siz küstar üsulla sevgi hissinə sahib insanlar yaradıb, onlardan parazit kimi yapışırsınız. Çünki dünyanı düz halına gətirəcək olan olardı. Biz gələcəyi görürük, cənab. Axırımız dəqiq çatacaq. Hələ onların neçəsinin qabağını almışıq və almağa da davam edirik. Bəlkə də bizim kökümüz həqiqətən kəsilməlidir, cənab diplomat. Buna heç vaxt icazə vermərik. Kainata hökmranlıq eləmək insanlığın qədərindədir. Buna mane olacaq nə varsa qabağında bizi görəcək, silinəcək. Axirət mi var? Ondan qaçış mı yoxdur? Siz elə sayın. Axirət bizdən qorxacaq. İndi biz
when the time comes, we will meet again. And remember, we always collect. Ha, qorxma, qorxma, çatacağıq. Ha, qorxma, çatacağıq. Al qardaş. Allah heç olmasa benzin pulunu çıxar. Həm də ki universitetə qəbul olmuş. Heç nə başa düşmədim. Bəs demirsən ki, imtahana gecikirsən? Qəribə sənə. Heç olmasa yaxşı universitetdir? Hı? Bilmirəm. Nə deyim valla? Tək ürəyiniz olsun. Probka da müsibətdir də. Probkasız bir günümüz olmaz. Nə tez çatsıydıq. Sür də. Yenə məni yoxlayırsınız. Bu dəfə nəyi öyrənməliyəm? Bu boyda kainatı yaradıb hara getmisiniz? Niyə bizi yiyəsiz qoymusunuz? Gördün də Tayvana necə girdi Çin. Müharibə başlayır. Mən sizə inanıram. Öz-özümə danışmıram. Siz varsınız. Bunu bilməyim üçün möcüzə lazım deyil. Nə qədər günaha batsaq da, sözünüzdən çıxsaq da, siz bizi tərk eləmərsiniz. Bizi sevirsiniz. Övladlarınızı tək qoymarsınız.